Bugün İSKAM Unity'nin qonağı Azərbaycan Turizm Bloggerlar Assosiasiyasının baş katibi, səyahət bloggeri və fotoğraf İradə Qədirova. İradə xanım, salam. Salamlayıram. Xoş gəlmişsiniz. Xoş günümüzə gəlim. Çox sağ olun dəvət üçün. Çox sağ olun ki, siz dəvətimizi qəbul elədiniz. İradə xanım, söhbətimizə başlamadan öncə mən ənənəmizə sadiq qalmaq istəyirəm və Berqanın ətirli çayı Azərbaycanın premium class şokolad markası Çokartına başlamaq istəyirəm. Buyurun. Təşəkkür edirəm. Və təbii ki, ilk sualımla başlamaq istəyirəm. Sizin blogunuzla çox yaxından tanış olduq. Diqqət yetirdik ki, tarixi faktlara əsaslanaraq postlarınızın altını yazırsınız. Yazılarınız, çəkdiyiniz şəkillər, bunların əsas məqsədi nədir? Yəni, öz auditoriyanızı nəyə çatdırmağa çalışırsınız? İlk növbədə bəyənilir sənə xoş mənə, hiss edirsən ki, artıq missiyan, istəyin öz bəhrəsini verir. Mən ixtisasca tarixçiyəm və tarix fakültəsini bitirmişəm, lakin tam da belə həmişə deyirdim ki, alim olacağım, arxeoloq olacağım. İxtisasım tam dalına gedə bilmədim, arxasınca gedə bilmədim. Elə oldu ki, səyahətçi oldum. Bu səyahəti seçməyim də tarixlə çox belə bağlıdır. Çünki hər zaman dünya ölkələrini gəzmək, dünya xalqlarını tanımaq, məişətlərini öyrənmək çox istəmişəm. Bu mənim çox böyük bir marağıma səbəb olmuşdu. Və hazırki sosial şəbəkələrdə kontentlər o qədər çoxdur ki, yəni bu kontentdən fərqli bir kontent yaratmağı planladım ki, nədənsə bir fərqliliyim olsun. Üstəlik də ki, ixtisasım da var, fotoqrafiya, fotolar da çəkirəm. Bir növ, üçü bir arada bir miks halına gəldi, çıxdı və tələb-təklif məsələsi var. İzləyicilər də bunu çox bəyənəndən sonra bu bizə əlavə, mənə şəxsən mənə əlavə motivasiya verdi ki, bu şəkildə davam eləmək lazımdır. Bu istər Azərbaycan daxilində olsun, dünya ölkələri olsun. Artıq bir növ tarixi fakt gətirmədən hansısa bir postu paylaşmaq mənim üçün çox belə maraqsız gəlir özümə də. Həqiqətən oxuyanda da çox maraqlıdır, çünki özümüzün də bilmədiyi şeyləri kəşf eləyirik. Çox maraqlıdır ki, səyahət edəcəyiniz ölkələri hansı göstəricilərə görə seçirsiniz? Yəni, təbiətinə görə, belə deyək, havasına görə? Son zamanlarda səyahət edən uşaqlarda, gənclərdə deyim, belə bir kriteriya yaranıb, onlar ölkələrin sadəcə sayını artırmaq istəyirlər. Məndə bu heç vaxtı bu say artırmaq söhbəti olmayıb, çünki olub ki, bir ölkəyə 3 dəfə getmişəm, məsəl üçün Hindistana, olub ki, bir ölkəyə 10 dəfə getmişəm, məsəl üçün Türkiyəyə. Yəni, bu say göstər ondan asılı olmadın. Ölkə ilk növbədə tarixi ilə, etnografiyası ilə, hansısa bir gizəmliyi ilə mənə maraqlı olmalıdır. Ola bilər ki, məsəl üçün, Hindistandan da çox rahat bir ölkə var, daha rahatdır, daha komfortludur, amma onu o məni cəlb eləmir. Çünki orada qurucu binalardır, məsələn, rahatçılıqdır. Amma Hindistan mənə bir növ çağırışdır, çünki oranın təbiəti var, mədəniyyəti var, tarixi var. Bir növ, ora geçsəm, konfor zonamı tərk edirəm, yeni bir mən özümü kəşf edirəm. Çünki hər bir səyahətdən insan dəyişilərək gəlir. Və əgər mən hansısa bir səyahətdən özüm olaraq qayıdıramsa, həmişəki kimi, demək o səyahət mənə heç bir şey verməyib. Amma getdiyim ölkəni seçəndə elə seçirəm ki, həm oradan materialdan gələ bilən, bu bir növ mənim üçün ev tapışırıqı kimidir. Ki, gedim, mütləq qaydada vlogla gələcəm, materialla gələcəm və insanlara danışılası mövzularım olacaq. YouTube-da öz blogunuz var, yəni blog çəkirsiniz. Aha, onu da çəkirəm. Bəzən ona görə işləmək çox çətin olur. İndi özünüz də bilirsiniz ki, YouTube-un formatı ayrıdır, bəli. Instagram-ın formatı ayrıdır. Bəzən izləyicilər deyir ki, hə, onsa gəzməyə gedib, deyirəm ki, okey, bunun işin kökündə gəzmək olsa da, amma əgər ki, ev tapşırığı kimi qabağa qoyduğun şərtləri, tapşırıqları həyata keçirirsənsə, bu işləmək bir qədər çətin olur. Çünki artıq Bakıya gələndə, evə gələndə konkret olaraq yerdə qalmış postları paylaşırsan, postlara description yazmaq, yazmaq özü böyük bir zəhmətdir. Və üstəlik də çəkdiyin materialı yığıb, yəni heç bir kömək üçün yoxsa və hər şey özün edirsənsə, bu həm zövq verir, həm də ki, işin əsas deyək ki, tərkib hissəsindən biridir. Müsahibədən öncə də qeyd etdiyim kimi, sizin səhifəyə baxanda gözəlliyi göz qamaşdırır, rəngarəngliyi göz qamaşdırır. Yəni dediyiniz kimi də həm fotoqraf, həm travel bloggersiz. Biz şəkilləri nə ilə çəkirsiniz? Çox maraqlıdır. Çünki şəkillərin keyfiyyəti, rəngarəngliyi bir də deyirəm, təkrarlayıram. Nə ilə çəkirsiniz? Yəni professional aparatla yoxsa telefonla çəkilən şəkillərdir? Əvvəl professional fotoaparatım da var. Onu da özümlə götürürdüm. Amma indiki həyatın belə dinamikliyi şəraitində ki, blog onu tələb edir ki, getdiyin yerdə çəkib operativ bunu paylaşmalısan. Hazırda son səyahətlərin fotoları hamısı telefonladır və insana çox təəccüb edir buna. Bir məsəl var ki, əsas yeməyi bişirən qazan deyil, yeməyi bişirən qadının özüdür də. Yəni, fotonda yəqin ki, ərsəyə gəlməsində telefonla yanaşı çəkilən zəhmət də var. Baxış, rakurs məsələsi, bu artıq redaktə, bunlar hamısı sizə? Hamısı özümə. Çox möhtəşəmdir. Təşəkkür edirəm. Yəni, səhifəyə baxdıqda adamın ürəyi açılır. Nə xoş mənə. Postların altını oxuyanda özün üçün nəsə yeni bir şey kəşf edirsin. Çox faydalı bir blogunuz var, travel blog olaraq. Tez-tez yürüyüşlərə çıxırsınız.
nə qədər çətin olur? Yəni resursları hardan tapırsınız belə deyək və yeməyi olsun, qalmağı olsun, bunları hamısını necə təmin edirsiniz? İlk vaxtlar başlayanda, həmişə bu yürüyüşlər gələndə ta 16-cı ilə gedib çıxıram. Təzə başlayanda demək olar ki, bizim yerlilərdən qızlarımız çox az idi. Çünki 5 qız gəlirdisə, onun ikisi azərbaycanlılardı ki, biri mən idim, qalanı xaricilərdi. Bizim hələ ortamda çevrədə bu yürüyüşə getmək, təbiətə gedən, aktiv həyat tərzi keçirən xanım obrazı ortada formalaşmamışdı. Zaman-zaman mən biraz təvazökar insanam, amma gənc qızlarımızın üçün örnək olmalı. Çünki çevrəyə bizlə yürüyüşə gələnlər həmişə deyirdi ki, evdə demişəm ki, iradə də gəlirdir, ondan sonra da məni buraxıblar. Bunun o birincisi inamdır. Çünki Azərbaycan ailəsi konservativ ailədir və təbiətə getməyə, yürüyüşdə olmaq bu tip şeylər çox belə barbarcasına gəlir doğrusu. İndi artıq ekoturizmin oturduğu bir vaxtda aktiv həyat artıq gənc xanımların özlərinin bir həyat tərzini çevirir. Yəni xanımların çoxumuzun şəhərdə deyil, adi əyləncədə deyil, öz vaxtlarını da təbiətə ayırırlar. Artıq mütəmadi getdikdən sonra çevrə öz-özünə qurulur. Ya bunu qrup şəklində gedəsim, çünki dağ zirvə yürüşlərdirsə, bunu heç vaxt tək getməyim qeyri-mümkündür. Konkret qruplarımız var, o qrupla qoşuluruq, gedirik. Amma artıq ki, özdüyümdə, o öz enerjimdəki level atmışam deyənə, qruplarla çox zaman artıq çıxa bilmirəm və layihələrimi tək özüm həyata keçirməyə başladım. Kəndləri seçirəm, kəndlərdəki kənd cəmaatlarla əlaqə yaradıram, kənd evlərində qalıram. Bu həm kəndi və bölgəni tanımağa daha çox kömək eləyir. Çünki onların yaşamına toxunuram, onlardan biri oluram. Gecəni onlarla qalıram. Bizdə elə insanlar var ki, kəndi istirahətə gedəndə deyirlər ki, ev sahibi evdə olmasın. Mən bunun tam əleyhinəyəm. Çünki, məsələn, Astaran bir kəndin etnografiyasını öyrənməkdən ötürü, əlbəttə ki, o ailə orada olmalıdır. Onların danışığı, onların yaşayışı. Hər bir səyahət istər ölkə daxilində, istər ölkə xaricində müəyyən müddətdəki araşdırmadan çox asılı olur. Araşdırıram, düzüb qoşuram. Yəni elə mənim səyahətim olmayıb ki, elə bu gün səyahətə getmək istəyirəm. Durdum, qapını çıxdım, elə getdim, söhbəti yoxdur. Mütləq o araşdırma tələb eləyir ki, gedəcəyim mənzili də mütləq bilməliyəm. Çox maraqlı. Çox önəmlidir. Əlbəttə ki. Və çox maraqlıdır həm İradə xanım, sizcə bir xanım üçün səyahət etmək nə qədər maraqlı və nə qədər təhlükəlidir? Təhlükə elədir ki, bu, məncə, cinsiyyətə baxmır. Həm qadının başına gələ bilər, həm kişinin başına gələ bilər. Məsəl üçün, mənim özüm uzun illərdən sonra, keçən ilin payızında bir təhlükəni yaşadım. Layihəmin çəkilişinə qayıdandan sonra avtoqəzaya düşdüm. Onun bir neçə ay fəsadı ilə uğraşdım. Özümə təzə gəlmişdim ki, qışda qış yürüyüşü elədim. Qara Nohur gölünə diz qapağım çıxdı və mən demək olar ki, həmin o yürüyüşdən sonra təbiətə artıq yürüyüşlər eləyə bilmirəm. Çünki qəti şəkildə bir il müddətində həkim bunu yasaqlayıb. Ona görə indi daha çox üçün xarici səyahətlərə vaxt ayırıram, ara sıra, amma daha rahat səyahət, amma burnumun ucu göynür təbiət üçün. Çünki içimdə bir dəhşət, bir dəli bir enerji var ki, o enerjinin təmin edilməsini təbiət verir. Dağ yürüyüşləri və yaxud təbiət yürüyüşləri o qədər bizim gücümüzü almaqla yanaşır, bunun müqabilində bizə inanılmaz və sözlə ifadə edilməyən bir zənginlik bəxş edir. Bizə mental rahatçılıq gətirir. Mən işlədiyim müddətdə belə, yəni ofis həyatında işləyəndə 5 gün işləyirdim, amma şənbə bazarı qaçırdım təbiətə və artıq birinci gün işə gələndə hamıdan daha belə gümrah vəziyyətdə özüm mən olurdum. Qadına bu çox lazımdır, çünki qadın təkcə mətbəxtdə yemək bişirən qadın deyil, səyahət eləyən qadının yaşı da yoxdur, yəni bu ancaq subay olsun demək də deyil. Məsələn, mənim düşüncəmə görə ailəli xanımlara təbiətdə olmaq daha çox lazımdır. Nəyə görə? Çünki onlar yenidən qadın enerjisinin hər şey asılıdır, cəmiyyətin özü də, ailənin durumu da və qadın nə qədər özünü gözəl hiss eləyərsə, hər şey çox qəşəng keçəcək. Necə gözəl ifadə elədiniz, İradə xanım? Həqiqətən çox gözəl ifadə elədiniz. Təşəkkür edirəm ətraflı cavab üçün sizə. Mən istəyərdim ki, top 5 Azərbaycan belə deyək, regionu bizim üçün qeyd eləyəsiniz. Hansı ki, sizi belə heyrətləndirdi? Keçən dəfə bir top 10-luq hazırlamışdım. Mənə deyilər ki, top 5. Mənə deyilər ki, bəs sənin də həmişə top 1-ci də bu idi. Deyirəm ki, demək ki, zamanla görmədiyim yerləri görəndən sonra bu dəyişir. Top 1-ci yerdə mənim üçün Kiçik Qafqaz gəlir. İndi Kiçik Qafqazı ikinciyə salmışam, Qədəbəyi ikinciyə salmışam, birinci yerdə Naxçıvanı salmışam. Naxçıvan bizim çox gizlində qalmış bir xəzinəmiz idi və keçən mayında 15 gün mən oranı çox qəşəng gəzdim və göstərdim. Hətta Naxçıvanda yaşayanlar özləri də təəccüb edirdi ki, bizdə belədir yerlər varmış.
kəşf elədiniz orada yeni yerlər? Yəni çox belə mən onları gedəndə bir 3 səhifəlik siyahı çıxarmışdım. Bəzi yerlərə çox çətinliklə getdik, çünki yerli cəmaat özü də bilmirdi ki, bu hardadır. Siyahı da var, amma gəzib görməyiblər. Və bu sosial şəbəkələrdə paylaşdıqca çox böyük heyranlıqla qarşılandı. Həm Naxçıvanda yaşayan yerli cəmaat tərəfindən, həm də bizimkilər tərəfindən. 5-liyə gəlsə birinci Naxçıvana salaram, ikinci yerdə Gədəbəyə qoyaram. Üçüncü yerə Talış dağlarının təbiətini qoyaram, Astara ilə Liriki qoyaram. Dördüncü yerdə gəlir mənim üçün, ümumiləşdirsəm Quba Qusar gələr, beşinci də ki Zaqatala Balakən tərəflər. İstirahət üçün bu yerləri qeyd edə bilərsiniz, hanımlar. Hansı, belə deyək, Azərbaycan regionuna təkrardan qayıtmaq istəmişsiniz? Ora çünki sizə daha maraqlı gəlib, daha belə təbiəti sizə uyğun gəlib, atmosferası sizə daha uyğun gəlib, belə deyək. Son vaxtlarda bu, keçən ilə qədər bu Gədəbəy idi, amma keçən ildən demək olar ki, mənim bütün ruhumu, bütün qəlbimi Astara fətəliyib. Baxmayaraq ki, mənim avtoqəzam da Astarada olub, amma Astara bambaşqa bir şeydir. Elə bir durum var ki, bəzən sevgini izah eləmirlər, sevgi sözlə ifadə edilməz. Astaranın gözəlliyi də elədir, təbiəti də elədir, insanlar da elədir ki, leksikonun hansısa bir sözü tapa bilmirəm ki, izah edim ki, oradakı o gözəllik niyə başqalarından fərqlənir. Sadəcə getmək lazımdır ki, insan öz gözü ilə görüb, bütün duyğuları ilə hiss eləsə, o zaman həqiqətən də Astara vazgeçilməz bir sevgiyə çevrilir. Təşəkkür edirəm və mən əminəm ki, bu buraxılışı izləyənlər üçün bu məlumatlar çox faydalı olacaq. İnşallah. Çünki səyahət etdikdə həmişə biz yer seçimində tərəddüd edirik, hara gedək. Çünki Azərbaycanın hər bir göyşəsi gözəldir, razılaşaq. Çox çətin olur. Ona görə bizə çətin olur. Və İradə xanım bu məsələdə sizə kömək etdi, əziz xanımlar. Onu da demək istəyirəm, əlavə edim ki, bizim də hətta iz turlarımız keçirir. Çox maraqlı, bəli, bizim belə izuşkalarımızla biz yığılırıq və Azərbaycanın fərqli müxtəlif quşələrinə səyahət keçiririk. Biz də fərqli rayonlarda artıq olmuşuq. Biz Laxıca turumuz olubdu, Qubaya turumuz olubdu, çox maraqlı və məncə sizinlə də maraqlı bir İnşallah. Şey eləyə bilərik birgə, çox maraqlı olardı. Təşəkkür edirəm. Buyurun. Mən istərdim ki, sizdən, bizim izləyicilərimizə, tutaq ki, travel blogunu açmaq istəyən xanımlar olsun, nə tövsiyə görərdiniz başlayanlara? Başlayanlara ilk növbədə heç bir şeydən qorxmadan, tərəddüd etmədən o addımı atmaq. Çünki böyük irəliləyişlər, böyük nailiyyətlər tək bir addımdan asılı olur. Birinci addımı atandan sonra və insan özünə, gücünə, istəyinə və sevginə güvənəndən sonra hər şey öz axarınca gedəcək. Ola bilər ki, arada məğlubiyyətlər olsun, ola bilər ki, arada stabilli olsun, heç bir zaman ona baş əyməmək və bir hədəfiniz varsa, bir istəyiniz, məqsədiniz varsa, ona doğru mütləq getmək lazımdır. Dayanmamaq. Ancaq irəliyə. Bəli. Təşəkkür edirəm və yekunda sualıma keçmək istəyirəm. İradə xanım, bütün dünyaya 30 saniyə ərzində bir mesaj göndərmə şansınız olsaydı, nə demək istəyərdiniz? Kameraya baxıb müraciət edə bilərsiniz. Sağlam olun, sevin və gəzin. Təşəkkürlər. Mən çox təşəkkür edirəm. Bu qədər faydalı, bu qədər maraqlı və produktiv söhbətə görə. Mən təşəkkür edirəm. Bütün komandamız adından, başda rəhbərimiz Rəna xanımın adından sizə gələcək fəaliyyətinizdə uğurlar arzu edirəm. Təşəkkür edirəm. Mən də sizə uğurlar arzulayıram. Yeni-yeni qonaqlarınız olsun və hər bir qonaq sizin platformaya öz töhfəsini versin. Təşəkkürlər.